2001-ci ildən başlayaraq Erfarm əhalinin sağlamlığının təmin edilməsi ilə bağlı öz işini davamlı olaraq genişləndirir. Bugün biz dünyanın 40-dan çox ölkəsində təmsil olunuruq və bu ölkələrin ən qabaqcıl və ən yaxşı təcrübələri öyrənirik. İstehsal etdiyimiz məhsullar keyfiyyət, təhlükəsizlik və effektivlik baxımından bütün beynəlxalq standartların tələblərinə tam olaraq cavab verir. Belə ki, Azərbaycanda tikilən ilk farmasevtik kompleksi ölkənin bir çox xəstəliklər üçün müəssir dərman tələbatını ödəyəcək və eyni zamanda bu kompleks qonşu ölkələrin bazarlarına çıxış yolu açacaqdır. Erfarm zavodu Azərbaycan bazarı üçün onkoloji, kardioloji, endokrinik, hematoloji, antibakterial, virus və s. kimi ictimai cəhətdən əhəmiyyətli xəstəliklərin terapiyasına yönəldilmiş dərmanlar istehsal edəcək. Həmçinin hepatit C, şəkərli diabet, vərəm və onun kəskin ağır formalarından əziyyət çəkən pasiyentlər də qabaqcıl terapiyadan yararlanmaq imkanı əldə edəcəklər. Azərbaycanda bu cür innovativ dərmanların istehsalı yerli farmasevtik sahəsinin inkişafına töhfə verməklə yanaşı xəstələr üçün daha münasib olacaq və ən əsası onların həyatlarını daha sağlam və daha firavan edəcəklər. Bu da 80+ məqsədinə nail olmaq üçün töhfəmizdir.